Dövlətlərdən hakimiyyətdə də kifayət qədər ləyaqətli, millətini sevən insanlar var. Onlardan biri ötürüb mənə bu videolarda və videolar arşivinə aldı. Mən onları yoxlatmışam mütəxəssislə. Əgər Tərtər məsələsinə reaksiya olmasa dövlət başçısı tərəfindən. Tərtər Tanınmış təhlükəsizlik mütəxəssisi, konfliktoloq Ərastun Oruclu Kanal 13-ə verdiyi canlı müsahibədə sensasyon açıqlama verib. Ərastun Oruclu bildirib ki, əgər Azərbaycan hakimiyyəti Tərtərdə baş vermiş işgəncə faktlarını araşdırmasa, o əlində olan Tərtərdə törədilmiş işgəncə cinayətlərinin görüntülərini ictimaiyyətə təqdim edəcək. Mən bugün sensasyon bir şey deyəcəm. Məndə o işgəncələrin verilməsi ilə bağlı bir neçə video. Mən buradan xəbərdarlıq edirəm. Bu cinayətə bağlı istintaq müəyyən olunmasa, mən başlayacağım o videoları yayın. Onda artıq Azərbaycan hakimiyyətinə, Azərbaycan xalqına nə istintaq, nə məhkəmə lazım olmayacaq. Burada linç məhkəməsi başlayacaq. O vəhşilikləri ki, bunlar törədiblər və onun əksəriyyətini videoya çəkiblər, təsəvvür edirsiniz, sübut kimi. Manyakal vəziyyətdən gedir. Bu videolar artıq çıxıbdır. Dövlətdə də, hakimiyyətdə də kifayət qədər ləyaqətli, millətini sevən insanlar var. Onlardan biri ötürüb mənə bu videolarda və videolar arşivinə aldı. Mən onları yoxlatmışam bu tərəfdən. Əgər Tərtər məsələsinə reaksiya olmasa dövlət başçısı tərəfindən, Tərtər məsələsi ilə bağlı əlavə təhqiqat başlamasa, mən əlimdə olan materialları başlayacağım yaymağa. Və deyirəm, ondan sonra həqiqətən heç məhkəməyə istintaqa, heç nə ehtiyac olmayacaq. İndi baxın, Rüfət bəy, adi bir şey deyirəm sizə. Təsəvvür edin, insanı öldürüblər. İnsanı öldürüblər və indi deyirlər ki, prokurorluq sənəd veribdir ki, günahı sübut olunmayıb, sübuta yetirilmiş. Təsəvvür edirsiniz, bu nə deməkdir? Yəni ki, öldürmüşük, ölməsəydik, günahını sübut eləyəcəkdik. Amma diqqət yetirin, Azərbaycan əsgərləri, zabitləri, görün, bu erməniyə işləmək ittihamının, bunlar nə qədər iyrənc olduğunu bilirlər ki, onların 90%-i ölümünə razılaşıb, şikəst olmağa razılaşıb. Ən vəhşicəsini işgəncələrdən keçib, amma o sənədə imza atmayıb. Yəni, belə bir ordu ilə dünyanı fəth eləmək olar, amma belə bir ordunu düşmən haincəsinə içimizdən dağıdır.